Hoş gördük değerli kanal izleyicileri. 4 fevral 2022 yıl tarihte Açık Söz programının canlı bağlantısıyla hoş gördük sizleri. Bakı vaxtıyla saat 21.01'de gelir. Ölkə problemleri bitmir, ölkə problemleri tükənmir. Yani biz her zaman dedik, bugün de tekrar olsun ki, ötən bir il ərzində ölkədə insanların iqtisadi sosial vəziyyəti o qədər ağırlaşdı ki, biz məcburuq ki, həftə ərzində bir neçə dəfə mövzuya müraciət edək. Yetər ki, insanımızın həyat səviyyəsi və bu yöndə müəyyən mənada media olaraq üzərimizə düşən missiyamızı gerçəkləşdirək ki, həm də bu durumla bağlı, bu vəziyyətlə bağlı olan əlaqədar qurumlara bir mesaj olsun. Yoxdur bu ölkədə ədalətli orqan da yoxdur, ədalətli məhkəmə də yoxdur, ədalətli icra strukturları da yoxdur. Bizdə ümid qalır nəyə? Problemlərimizi ictimailəşdirməyə. Və bugün biz gerçəyən bu məsələnin bir daha üstünə gəlirik. Nə baş verir ölkədə? Bir tərəfdə milyonları xarici ölkədə, özü də çox varlı bir ölkədə mənimsənilən, müsadirə edilən. Əslində bu müsadirə edilir. Deputat, şirkət rəhbəri, digər tərəfdə hər gün bir tikə çörəyə möhtac qalan və sayları günbəgün artan əhali. Biz niyə bu məsələləri müzakirə etməliyik, əziz izləyicilər? Bundan başqa bizim problemimiz yoxmu? Azərbaycanın təəssüflər olsun ki, son günlər, istər korrupsiya cədvəlində ötən yanvar ayında yenə də geri məhfuz olaraq qalır. Yenə də 128-ciyik. Azərbaycanda həyat səviyyəsi keçmiş Sovetlər məkanında yenə də son üçlükdədir. Niyə belə olmalı? Hətta Gürcüstan və Ermənistandan belə geri qalırıq. Bütün bunların cavabını əlaqədar orqanlar verməlidir. Prezidentdən üzü aşağı dövlət, iqtidar, hakimiyyət verməlidir. Nələr baş verir ölkəmizdə? Bax, bütün bu məsələlərə aydınlık gətirməliyik. Biz adətən siyasətçiləri dəvət edirik. Görək, bu siyasətçilərin, bu milləti düşdüyü bu batalıqdan xilas etməkdən ötürü nə kimi təklifləri var, nə kimi proqramları var, planları var. Və bugün isə qeyri-hükumət təşkilatının təmsilçisini, Vətəndaş Cəmiyyətinin üstünün təmsilçisini, Sosial Tədqiqatlar Mərkəzinin rəhbəri, hürmətli İlqar Hüseynli bugünkü elişimizə dəvət etmişik. İlqar bəy, xoş gördük sizi. Xoş gördük, Rüfət bəy, sizi və hürmətli dinləyicilərimizi, tamaşaçılarımızı salamlayıram. Çox ciddi bir məsələnin müzakirəsinə biz zaman ayırırıq və əfsuslar olsun ki, biz illərdir bu məsələlərlə bağlı çox geniş müzakirələr etmişik, çox geniş xəbərdarlıqlar etmişik, çox geniş təkliflər paketi ilə çıxış etmişik, istər yerli səviyyədə, istər beynəlxalq səviyyədə. Əfsuslar olsun ki, biz Azərbaycan hakimiyyətinin bizim tövsiyələrimizə diqqətlə yanaşmasına şahid olmamışıq və bu ümumiyyətlə ölkədə azad fikrə, ölkədə vətəndaş cəmiyyəti quruculuğu istiqamətində müstəqil mövqe sərgiləyən ekspertlərin proqramlarına ciddiyə alınmıyor. Bu ona görə ki, bizim proqramlarımızın mahiyyətində altını cızaraq demək istəyirəm ki, dayanan ən birinci məsələ məhz ölkədə baş alıb gedən korrupsiya məsələləri olub, korrupsiya ilə qarşı mübarizə məsələləri olub və bəzən də biz bu məsələləri detallarına qədər açıqlamışıq və son illər, son aylar mən hətta deyərdim ki, ölkəmizdə baş verən bu olaylar, istər dövlət büdcəsinin oğurlanması məsələləri, istər dövlət büdcəsinə bilavasitə ciddi təsir faktorunu oynayan vergidən yayınma hallarının bizim müşahidə etməyimiz və bu rəqəmlərin həddən artıq böyük olması bir daha onun göstəricisidir ki, bu günləri ölkəmizdə baş verən istər sosial-iqtisadi sahədə baş verən məsələlərdə, istər ölkənin deyək ki, gündəmini zəbt eləyən bu sıçrayışlı ərzaq təminatı ilə bağlı yaranan problemlər,
O cümleden kıymetlerin fantastik olarak bahalaştırması, esas strateji bizim mahsulümüz olan unun, tahıl mahsullarının kıymetinin fantastik bahalaşması bir daha bizim dediklerimizin subutudur ve ben isterdim ki baş veren, hususen öten hafta baş veren büyük hadiselerle bağlı dikkatimizi tamaşaçılara takdim edeyim. Bilirsiniz ki Azerbaycan'da çok ciddi çirkli pulların yuyulması prosesiyle bağlı müxtəlif beynəlxalq təşkilatlarda, müxtəlif Avropa və dünyanın inkişaf etmiş institutlarında çox ciddi bundan bağlı bizə Azərbaycana xəbərdarlıqlar olunurdu və biz bundan bağlı həm də öz mövqeyimizi bildirirdik. Lakin təəssüflər olsun ki, artıq bu Azərbaycandan kənarda dünya ölkələrinin məhkəmə sistemlerinde, mahkeme institutlarında artık Azerbaycan'ın korrupsiya meseleleri müzakere olunur. Bilirsiniz ki Britanya devletinin demek cinayetkarlıkla Milli Mübarizə Asambleyası tarafından, agentliği tarafından Azerbaycan'a bu vakte kadar Azerbaycan'la bağlı 3 ciddi bir diye ki korrupsiyona bağlı mesele gündeme gelmişti. Muhakeme olunmuştu bu meseleler. İlk olarak bilirsiniz ki Zamira Hacıyeva ile bağlı bu Beynəlxalq Bank'ın geçmiş prezidenti Cahangir Hacıyev'in hayat yoldaşıyla bağlı təxminən 12 milyon funt sterlinq değerinde əmlak ve mülkiyete həbs meseleleriyle bağlı kaldırılmıştı böyle bir cinayet işi. Ondan sonra Celal Əliyevin kızı ile bağlı bilirsiniz ki böyle bir növbəti məsuliyyət məsələsi, cinayet məsuliyyəti, korrupsiya məsələləri müzakirə olundu 4 milyon funt sterlinq değerinde və artıq bildiğimiz kimi bu həlqə, bu zəncir daha da büyük genişlendi, daha da vüsət almağa başladı. Cəzasızlıq, Azərbaycanda baş verən cəzasızlıq mühiti daha da digər insanları da belə deyək ki, əlini qolunu açdı. Və burada ən ciddi müzakirə olunan məsələlərdən də biri son həftəmizdə demək ki, Westminster Məhkəməsinin tərəfindən Azərbaycan Milli Məclisinin deputatı demək ki, deputatının Cavanşir Feyziyevin və onun ailə üzvlərinin həyat yoldaşının, qardaşı oğlunun adına baş verən korrupsiya məsələsi demək ki, müzakirə olundu ve mühakimə olundu. Westminster Britaniya devletinde Westminster demek mahkemesi tarafından burada söhbət yine de büyük meblağdan gelir 15,3 milyon funt sterlinq meblağından gelir ve bunun da təxminən demek 5,6 milyon funt sterlinq bu təxminən Azerbaycan manatı ilə 13 milyon manata yakın vəsait edir. Bu vəsaitin artık Britanya hükümetine, xeyrinə, hükümetine, büdcəsinə demek transfer olunması ilə bağlı ve şüpheli çirkli pullar ve mənbəyi belli olmayan pullar kimi sənədləşdirilib ve diğer vesayetler üzerinde de artık bilirsiniz ki demek araştırmalar devam edir. Ve çok dəhşətli bir vəziyyətdir. Siz təsəvvür edirsiniz, Azerbaycan Milli Məclisinin ümumiyyətlə qaydalara göre ve birbaşa Azerbaycan konstitusiyasında Milli Məclisin deputatlarının bizneslə məşğul olması yasak olduğu halda Azerbaycan parlamenti yalnız bir deputat ilə bağlı belə bir gündəm çok dəhşi, belə deyək ki, çok ajotajlı bir gündəm yaşandı Azerbaycan cəmiyyətində. Bunun ardınca demək ki, deputat İqbal Babayev haqqında belə bir demək ki, eyni üzr istəyirəm, İqbal Məmmədov haqqında 10 milyon manata yaxın vergiden Ne için yayınma, deputatı İqbal 10 milyon manata yaxın vergiden yayınma məsələsi demək ki, gündəmi zəbt elədi. Mən sizə bir şey deyim ki, bax bu sistemli bir artıq hal alıb.
sistemli bir hal alıp, çok təəssüflər olsun ki, bu günləri Azərbaycanın qanunvericiliyi orqanının demək olar ki, əksəriyyət üzvləri bu və ya digər formada gündəmi zəbt etdilər, gündəmi demək olar ki, Azərbaycan ictimaiyyətini narahat edə biləcək qədər bir olay yaratmaqda davam edirlər. Bundan əvvəl, əgər yadınızdadırsa, xatırlayırsınızsa, Milli Məclisin deputatı Rafael Cəbrailov türmədə həyatını itirdi. O adam bir neçə milyon manat demək fırıldaqçılıqla həbs olunmuşdu. Eldəniz Səlimovla bağlı, Milli Məclisin deputatı Eldəniz Səlimovla bağlı məsələ intizam komissiyasında baxıldı və onun da həbs qəti imkan tədbiri ilə bağlı olay uzun müddət Azərbaycan cəmiyyətində gündəmi zəbt etdi. O cümlədən bilirsiniz ki, bugün mətbuatda məsələn Milli Məclisin deputatları haqqında biz müxtəlif səpkili araşdırmalar edərkən təbii ki, ictimaiyyət nümayəndələri hər zaman bilirsiniz ki, maraqlıdır bu araşdırmaları edirlər. Burada mən nələrə biz rast gəlmirik. Çox-çox üzr istəyirəm tamaşaçılarımızdan da bu mətbuatda yer aldığına görə mən bunu çəkinmədən deyəcəm. Hətta deyək ki, Priton biznesi ilə məşğul olması ilə bağlı bəzi deputatların, o cümlədən saxta diplomlar gəzdirməsi ilə bağlı, saxta ali təhsil diplomunu əldə etməsi ilə bağlı məsələlər parlamentin... Nigar bəy, bunlar iddiadır, yəni, fərziyyədir, yapsa iddiamdır. Bunlar hamısı hər halda mətbuatda, yayılan mətbuatda gedən... Adlar var mı yəni? Yəni mən... Var, müəyyən adlar da var, amma mən istəmirəm o adları çəkəm. Çünki bunlar hamısı ittihamlardır, amma bu ittihamlara nə dövlət səviyyəsində, nə ölkənin deyək ki, rəhbər strukturları səviyyəsində bu ittihamlara, nə özləri səviyyəsində bu ittiham araşdırılmayıb, ciddi münasibət bununla bağlı bildirilmir və buna görə də artıq ictimaiyyətdə belə bir faktların ümumiyyətlə doğruluğu ilə bağlı deyək ki, məsələlər daha çox insanlara insanlar o barədə düşünür və eyni zamanda mən sizə bir təxmini bir belə bir artıq bu məsələlərlə bağlı mən büdcə talanması ilə bağlı bir elə loru bir hətta mən deyək ki, iqtisadi cəhətdən əsaslandırılmasa da belə hesablamanı apardım. Demək bu əksəriyyət deputatların 25 illik əgər fəaliyyətini biz hər birinin oğurlayacağı bir 25 milyon manatı aşağı yuxarı vuranda hətta elə deputatlar var ki, onların vəsaitlərinin miqdarı milyardlara gedib çıxır. Təxminən bu 25 ildə 100 milyard manata yaxın yalnız parlament üzvlərinin Azərbaycanda çirkli pulların yuyulması, istər dərman biznesi ilə, istər ərzaq biznesi ilə, istər digər bizneslərlə məşğul olan demək parlament deputatlarının yalnız bu qədər vəsaitin oğurlanması ilə bağlı müəyyən deyək ki, iddialar ortaya qoymaq olar, müəyyən fikirlər səsləndirmək mümkündür. Bundan başqa bizim gündəmi zəbt eləyən ötən həftə iki əhəmiyyətli məsələni mən vurğulamaq istəyirəm. Biri Cavanşir Feyziyevin əgər deyək ki, bu boyda ailəsi tərəfindən böyük bir vəsaitin oğurlanması məsələsi idi. Digər məsələ isə ölkədə insanların əziyyət çəkməsi, insanların belə deyək ki, aclıqdan əziyyət çəkməsi və dövlət idarə etmə orqanlarının bununla bağlı münasibətlərinin demək müqayisəsi bizim üçün çox narahat edici oldu. Bilirsiniz ki, ötən həftə Ağcabədidə bir ahıl ananın pensiya təminatının dayandırılması məsələsi gündəmi zəbt eləmişdi. Bilirsiniz ki, həmin anaya Dövlət Sosial Müdafiə Fondunun müvafiq regional ofisində bildirmişdilər ki, sənin haqqında ancaq bizə məlumat belədir ki, sən həyatda yoxsan, ölümüsən və öldüyünə görə biz sənə pensiya təminatını biz təmin edə bilmirik. Digər bu günlərdə Firuzə xanım adlı demək bir xanım isə yaşa görə pensiya çıxmaqla bağlı həmin orqanlara müraciət etmişdi Dövlət Sosial Müdafiə Orqanlarına və Firuzə xanıma da artıq bununla bağlı məlumat veriblər ki, sən
gözlerinin kör olmasıyla bağlı 17 ildir pensiya alırsan. Biz təsəvvürləyin, görün ne cür dəhşətli bir idarə etmə sistemində biz yaşayırıq. Və yaxud da ki, daha bir neçə mən istəyirəm bu idarə etməyə bağlı olan məsələlərdə. Bir misal da mən çəkim. Bəlkə izləyicilərin bəzilərinin xəbəri yoxdur. Ötən həftənin diqqəti cəlb eləyən, yəni ölkənin idarə etmə strukturlarındakı faciəni ortaya qoyan bir məhkəmə deməli, halı var, məhkəmədə çıxış var. Məhkəmədəki çıxış vaxtilə mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi olmuş Zakir Sultanov aiddir. Zakir Sultanov nə deyir, əziz izləyicilər, hörmətli İlqar bəy? Zakir Sultanov deyir ki, Bərdə şəhərində Allah Allah türbəsinin təmir, bərpa və konservasiya işlərinin həyata keçirməsi əlaqədar icrası şirkətdən aldığım 450 min manat rüşvətin 360 min manatını sabiq Mədəniyyət Naziri Əbülfəz Qarayevə öz xidməti otağında vermişəm. Baxın, dəhşətə baxın. Allah Allah türbəsini bunlar restorasiya edəcəklər. Ondan belə 360 min, yəni faktualara məbləğin 80%-ni mənimsəyiblər. Allahdan belə oğurlayırlar. Allahın adı yazılan türbədən belə oğurlayırlar bunlar. Buyurun İlqar bəy, mən bunu əlavə etməyə borc bildim. Bu dövlət büdcəsinin talançılığı bizim gözümüzün önündə baş verir. İctimaiyyətin gözü önündə baş verir. Eyni zamanda dövlət hüquq mühafizə sistemlərinin gözü önündə baş verir. Daha bir çox acınacaqlı və çox utanc verici bir hadisə isə bilirsiniz ki, dünənləri baş verir. Dünənləri İsrağa gün Gəncəyə ölkə prezidentinin səfəri baş verdi. Və orada o Gəncə şəhər icra hökumətinin başçısı Niyazi Bayramov tərəfindən yaşıllaşdırma idarəsində göstəriş verilib tələm-tələsik, hətta dipçəkdə əkilmiş ağacları tələm-tələsik yol kənarına bastırılaraq prezidentə sanki göstəriş nümayiş etdirdilər ki, burada abadlaşma, yaşıllaşma işi həyata keçirilib və prezident getdikdən sonra biz sosial şəbəkələrdə həmin o dipçəkdə olan ağacların oradan çıxarılaraq evakuasiya olunmasının şahidi olduq. Və bir faktı da mən sizə deyim ki, bu yaxınlarda, bu günlərdə sosial şəbəkələrdə paylaşılıb, elə sizin də vaxtı ilə namizəd olduğunuz bölgədə Salyan rayonunda Mərkəzi Xəstəxanasının açılışında 2 ədəd prezidentin bağışladığı ambulansın o getdikdən sonra başqa bir rayona aparılması ilə bağlı bir belə deyək xəbər rast gəldi mənə. O cümlədən əgər xatırlayırsınızsa elə bir olay o olmuşdu və həmin 2 ədəd təzə işlənməmiş aviomobilin demək ot tayaları altında gizlədilməsinin şahidi olmuşdu. Yəni təsəvvürləyin, dövlətin bütöv bir böyük bir ambulansını ot tayasının arasında altında gizlədirlər. Ağazları yalandan gətirib əkib prezidentə göstərirlər ki, sən yolu keçəndə qoyurlar. Gəncə icra hökumətindən deyiblər ki, ağacları sulamağa aparmışdır. Bəlkə ambulansları benzin doldurmağa aparıblar. Yəni bu o qədər gülünc, o qədər absurd. Özə ölkə prezidenti bilirsiniz ki, həmin şəxsi gənc kadr kimi göndərib. Yəni güya bu siyasətdə və idarə etmədə gəncləşmə siyasətinin bir tərkib hissəsi kimi bunu təqdim eləmişdi. Elə bir olay bilirsiniz ki, Gəncədən də savay həm də Ağstafanın icra hakimi, Qazaq üzr istəyirəm, icra hakimiyyəti başçısının, gənc bir başçının bizneslə məşğul olması ilə bağlı şirkətlərinin Gədəbəydə su, mineral demək zavodunun yaranması ilə bağlı. Bu da bir ümumiyyətlə qanunlara zidd olan, ümumiyyətlə biz nədən danışaq? Biz hansını birini bir müsbət tərəfini qoyaq? Parlamentlə bağlı danışırsam min cür bax belə bu biabırçı olaylar ortaya çıxır. Biz bu günləri dövlət idarəçilik institutları ilə bağlı icra hakimiyyəti hakimiyyətin ən
etibarlı qolundan biri olan icra hakimiyyəti qolunun bax bu cür eybəcər üsullarla idarə etmələri ilə bağlı biz məsələləri qaldıranda və sonradan da həyasızcasına deyirlər ki, bu şər böhtandır, bu faktlar özünü təsdiq etməyib, hətta video süjetlər ortalığa qoyulur, hətta deyək ki, Britaniya hökumətinin mövcud məhkəmə instansiyalarının bununla bağlı qərarları ortadadır, amma insanlar utanmadan da hələ bir vətəndaşın üzərinə yeriyirlər, ictimai siyasi xadimlərin üzərinə yeriyirlər. Mən növbəti bir utanc verici hadisə ilə bağlı bir məsələni də istəyirəm diqqətinizə çatdırım. Bu da Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevin həbsi məsələsidir. Hər halda mən də Əli Əliyevin fikirləri ilə tanış olmuşam. Sadəcə olaraq burada bir o öz ehtimallarını, mülahizələrini irəli sürüb. Hətta mən sizə deyim ki, Konstitusiyada söz azadlığının təsbit olunan 42-ci maddəsi də imkan verir ki, hətta bir konstitusiyan normadır ki, hər bir fərd istədiyi fikriyə və istədiyi sözü azad şəkildə ifadə edə bilər, ehtimallarını səsləndirə bilər və buna görə ölkənin böyük bir partiya sədrinin tutalım həbs olunması, müxalif partiya sədrinin həbs olunaraq tələm tələsik deyək ki, həbsxanaya atılması da mən fikirləşirəm ki, bugünkü gün üçün ölkəmizin adına və beynəlxalq aləmdə Azərbaycanın nüfuzuna ciddi mənfi təsir yarada biləcək faktorlar sırasındadır. Yəni biz gündəmə baxsaq, Rüfət bəy, biz sizinlə, mən təşəkkür edirəm Kanal 10 üçün əməkdaşlarına və sizlərə ki, biz daimi bu ölkənin ümumi məsələlərini gündəmə gətiririk və bu məsələləri müzakirəyə çıxarırıq. Və mən sizə əminliklə deyirəm ki, gündəm çox eybəcərdir ölkədə. Düzdür, biz 44 günlük savaşı hər dəfə biz buna, bu fikirlərə istinad edirik. Hər dəfə 44 günlük savaş bizim üçün bir, deyək ki, bir güzgü funksiyasını öz üzərinə götürməyə çalışır və çox bizim üçün hardasa çalışır ki, bir pozitiv bir notlara söykənən fikirlər səsləndirək. Yalnız deyə biləcəyimiz Azərbaycan gənclərinin, Azərbaycan ordusunun rəşadətidir, Azərbaycan əskərinin vətənə, millətə o boyda sevgi ilə, ləyaqətlə bağlılığıdır. Amma əksinə müharibədən sonra qazilərimizə qarşı baş verən hadisələr, o cümlədən uzun illər bizim ictimaiyyətin bir maşinlik kimi, belə fırlaqçı kimi tanıdığı qeyri-hökumət təşkilatı sektorunda Rasim Məmmədovun bu günləri o biabırçı şəkildə həbs olunması, o adamın belə deyək ki, fırıldaqçılıqla məşğul olması və qazimizin bu üzünə tüpürməsi artıq bu bir qırmızı xəttdir, artıq bu ondan xəbər verir ki, bax bu tipli məsələlər açıq müstəviyə keçib, bu Rasim Məmmədovun əməllərində çox ciddi cinayət tərkibi var. Mən hətta açığı mən sizə deyim ki, bu günləri mətbuatda onun belə deyək, narkotiklərlə bağlı məsələdə əli olduğu deyək ki, ehtimalları səsləndirilib mətbuatda. İlgar bəy, siz və nəşriyyatın, Azərbaycan nəşriyyatının 8-ci mərtəbəsində təsadüfən olmamısınız. Bax, orada bəzi internet televiziyaları var bizim həmkarlar. Laf TV oradadır, reaksiya TV. Bəlkə orada qonaq kimi getsəniz görərsiniz. O, 8-ci mərtəbə aşağıdakı 7 mərtəbədən tam fərqlənir. Bax, o 8-ci mərtəbəni restorasiya edib, yüksək səviyyə çatdıran həmin Rasim Məmmədovdur. Ora daxil olanda elə bilirsən ki, belə deyək, çox dəbdəbəli bir saraydır. O sarayda sağ tərəfdə və yaxud da sol tərəfdə Heydər Əliyevin və İlham Əliyevin şəkilləri var. Daxil olursan, orada çox tanınmış simaların şəkilləri var. Elə Ramiz Quliyevin, Anarın, millət vəkili, belə deyək, deputat Rəşad Mahmudovun tanınmış cərrah və s. və s. Ya bu insanlar, bu hakimiyyət indiyə qədər Rasim Məmmədovun elədiklərini, onun üç dəfə həbsdə yatmasını, çıxmasını görmürdülər. Bəli, təbii ki, Rasim Məmmədov həddi keçib ki, Rasim Məmmədovu həbs edirlər. Rasim Məmmədov məddahlıqla camaatdan pul alırdı, filan edirdi və bunu hamı görürdü.
İndi Rasim Məmmədov nə var ki, ola bilsin kimisə ayağını bastıyıb və qırmızı xətti keçib. Yəni bu hakimiyyət üçün nə qədər önəmi var idi Rasim Məmmədov üçün? Heç bir önəmi yox. Ümumiyyətlə, ümumiyyətlə ictimai nəzarət koalisiyası, belə bir koalisiyasının, koalisiyanın mövcudluğuna nə ehtiyac vardı ki, bir halda ki bütün dövlət nazirlikləri, komitələr öz yanlarında ictimai nəzarətlə bağlı məşğul olan şuralar formalaşdırırsa, bir mənalı şəkildə belə bir koalisiyanın olmasına da ehtiyac yox idi və mən sizin dediyiniz mərtəbədə doğrusu olmamışam, amma bu günləri hörmətli Aygün Murad Xanlının dilindən mən səhv eləmirəmsə belə bir fikir eşitdim. O laf öz televiziyasında bununla bağlı müzakirələr aparırdılar. Bəli, orada belə bir fikirlə şahid oldum ki, sən demə həmin mərtəbədə doğrudan da bunun üçün çox komfortlu bir şərait qurulub. O bəzən belə deyək, rütbəli şəxslərlə orada görüşür. Hətta Çingiz Abdullayevlə, siz dediyiniz Çingiz kimi Abdullayevin muavini diyor. Dünya Azərbaycanlılar Mədəniyyət Mərkəzində Çingiz Abdullayevin birinci muavinidir. Bilmirdilər bunu. Bilmirdilər bu adam neylə məşğul olur. Yəni, İndi bax, absurddur yəni bunun bilinməməsi. Yəni siz nəyə oxşuyur? O Ata Abdullayevlər, nə bilim kimlər, bu hakimiyyəti müdafiə edirlər. Sonra elə böyük cinayətləri bunların ifşa olunur ki, sonra onun üstünü bastıra bilmirlər, çox təəssüflər olsun ki. Digər Vüqar bəy, fikrinizi tamamlasaq, izləyicilərimizin suallarına keçərdik. İzləyicilərimizə çox xahiş edirəm, efiri bəyənin, paylaşın. Efirdə Sosial Tədqiqatlar Mərkəzinin rəhbəri İlqar Hüseynlidir. Fikrinizi tamamladınızsa suallara keçirik. Mən fikrimi istəyirəm tamamlayam ki, hörmətli televiziya tamaşaçılarımız da bilsinlər ki, doğrudan da ölkədə bu günləri bax belə bir iri miqyaslı korrupsiya zənciri fəaliyyət göstərir. Bu korrupsiya zənciri istər parlamentin müxtəlif spektrli şəxsləri tərəfindən, istər dövlət hakimiyyət orqanları tərəfindən zəncirvari olaraq bir-birinə bağlıdır və mən düşünürəm ki, həm də bu korrupsiya zəncirinin bir elementi olaraq mən müxtəlif yerli icra hakimiyyəti orqanlarının, nazirlik strukturlarının əməkdaşlarını görürəm və mən düşünürəm ki, bu günləri Azərbaycanda baş verən bahalaşmanın, bugün Azərbaycanda insanların sosial vəziyyətinin günü-gündən ağırlaşmasının, bu günləri Azərbaycanda vətəndaşlarımıza az təminatlı ailələrə qarşı həyata keçirilən o pensiya müavinətlərinin kəsilməsi ilə bağlı aparılan səlib yürüyüşlərinin arxasında məhz büdcənin, Azərbaycan dövlət büdcəsinin sürətlə boşalması dayanır, oğurluq faktorları dayanır, bu boyda dövlət büdcəsinin milyardlarının sovrulması dayanır və ona görə də bütün bu oğurluq hallarının kompensasiyasını da məhz Azərbaycan xalqına, Azərbaycanın az təminatlı əziyyətlə yaşayan ailələrinin büdcəsinə demək yönəldərək o kompensasiyanı etməyə çalışırlar. Buyurun, mən suallara indi cavab verirəm. Çox təşəkkürlər İlqar bəy. Şəhriyar bəy sual verib ki, İlqar bəy bu suala cavab verə bilsə yaxşı olar. Azərbaycan nə qədər itirə bilib? Yəqin ki, Cavanşir Feyziyevlərin Azərbaycandan daşıdığı və müsadirə olunan əmlaklarla bağlıdır. Və İlqar bəy əvvəldə dedi ki, 3 məhkəmə prosesindən xəbərdarı Cahangir Hacıyevin arvadı və Cəlal Əliyevin qızı və indi də parlamentin üzvü. Hər halda məbləğ Azərbaycandan oğurlananların müqabilində çox az. Yəqin ki, onun məbləği hələ ki gizlidir. Çox dəyərli Rəfilə xanım yazır. Buyurun İlqar bəy, qısa fikrinizi bildirə bilərsiniz. Qısa fikrimi hörmətli bizim Şəhriyar bəyə bir cavab olaraq bildirirəm ki, fikrimin verilişin əvvəlində mən anons verdim ki, əgər hələ hətta biz biznes və fəaliyyəti konstitusion olaraq qadağan olunan, yasaq olunan Azərbaycan parlamentinin 25 illik fəaliyyətində 125 deputatın ümumi hər birinin ayrı-ayrılıqda o
mənimsədiyi vəsaitlərin ümumi ortaq qiymətini, məbləğini 25 milyona vursaq, təxminən aşağı-yuxarı bu yalnız parlamentin müəyyən qrup deputatlarının 100 milyard Azərbaycan manatının mənimsədiyi ilə bağlı məlumatları təxminən əldə etmək mümkün olar. Mən bunu öz ehtimalımı nəzərdə tuturam. Dəqiqləşdirilməmiş faktor, amma mən bunu bir iqtisadçı kimi, iqtisadi araşdırmalarla məşğul olan bir tədqiqatçı, tədqiqat təşkilatının rəhbəri olaraq deyirəm və mən hesab edirəm ki, burada ayrı-ayrılıqda hər bir 125 nəfərin nəzərdə tutmuram. Ümumi olaraq parlamentin, belə deyək ki, ortaq bir rəqəmini olaraq 125 səsləndirirəm. Çox təşəkkürlər. Bunların da böyük əksəriyyəti bəli, məhz offshorlara, məhz əmlaklara və məhz Azərbaycanda bu tikinti bumunda ki, baş verən böyük nəhəng hündür mərtəbəli binaların tikintilərinin sakinlərinə fikir versək, əgər aşağı yuxarı hər bir Bakı şəhərində tikilən binada 20, 30, 40, bəzən 50 mənzilin deputatların və onların yaxın qohumlarının adlarına sənədləşdirilməsini şahid ola bilərik. Şürəliyev yazır, qaz ölkədə evdə donuruq. Allah lənət eləsin bu məmurlara. Biz hər millət öz taleyini öz taleyini özü müəyyən edir. Mən sizdən hörmətli İlqar bəy, Rəfilə xanımın sualını soruşacağım. Buyurun. Qiymətlər hər gün artır, əhali dolana bilmir. Bu qiymət artımının nefti də qiyməti qalxır. Biz neft ölkəsi, neftin pulu ilə bağlaşmanın qarşısına almırlarsa, neftin qiymətinin qalxmasının nə əhəmiyyəti var? Zaten xalqa xeyri yoxdur. Hörmətli Rəhilə xanım, mən bu çox yaxşı demək sualdır. Biz neftin ümumiyyətlə ölkədəki bağlaşma ilə bağlı biz iki ölkədə sadəcə müqayisə apara bilərik. Qonşu Gürcüstanla Azərbaycan arasında bir müqayisə aparsaq, avtomobil nəqliyyat vasitələrinin qiyməti Azərbaycanla müqayisədə 2-2,5 dəfə Gürcüstanda ucuzdur. Dərman preparatlarının qiyməti o cümlədən o qədər, eyni qədər ucuzdur. Ərzaq mallarının da qiyməti eyni qədər ucuzdur. Burada söhbət nədən ibarətdir? Burada söhbət, bilirsiniz ki, dövlətin büdcə proqnozlaşdırılması ilə bağlı parlamentdə müzakirələr zamanı onun bir hissəsinin gömrük rüsumları hesabına yaranması ilə bağlı hər dəfə proqnozlar səsləndirilir və mən düşünürəm ki bizim bax məhz gömrük Azərbaycana idxal olunan istər ərzaq məhsullarının və onların demək xam mallarının, istər dərman preparatlarının, istər ümumiyyətlə bütövlükdə istehlak mallarının tətbiq olunan rüsumlarının Azərbaycan dövləti üçün, Azərbaycan vətəndaşları üçün kifayət qədər adekvat deyil və o rüsumlar hətta mən sizə deyim ki, 45-50%-dən bir qədər də artıq kiçik-kiçik hesablamaları müxtəlif üzərinə gəlsək, orada aksiz vergiləri, digər vergilər də üzərinə gəlsək, təxminən 50%-a qədər bu böyük bir rüsum eləyir və mən düşünürəm ki, idxaldan asılı olan bir dövlətin idxal məhsullarının üzərinə bu qədər gömrük vergisinin əlavə edilməsi kifayət qədər yanlış yanaşmadır. Mən düşünürəm ki, onların ən stratejilərinin əlavə dəyər vergisindən azad etməklə, ümumiyyətlə idxal vergilərini gömrükdə azaltmaqla biz heç neftin bağlaşmasından da biz asılı olmayaraq o qiymətlərin kifayət qədər aşağı salınmasına nail ola bilərik. Necə ki, yaxın vaxtlarda qısa bir müddət bundan öncə unun qiymətinin bağlaşmasını şahid olduq. Niyə? Ona görə ki, taxıl məhsullarının gömrük rüsumunun birdən-birə və əlavə dəyər vergisinin qaldırılması burada onun da bağlaşmasına gətirib çıxardı. Yəni deməkdə məqsədim odur ki, Azərbaycan vətəndaşlarının istehlak mallarının qiymətinin hətta meyvə tərəvəzin hansı ki biz xarici ölkələrdən idxal edirik, onun da daxil qiymətlərini 2-2,5 dəfə yalnız rüsumları azaltmaqla bunu biz demək ucuzlaşmaya gedə bilərik. Həmin o dövlət rüsumundan əldə olunan demək o kəsirləri isə həmin kəsirləri neftin bağlaşması qiyməti ilə kompensasiya etmək çox rahat şəkildə mümkündür.
İzleyicilerin suallarıyla devam edirik və amma fürsətdən istifadə edib mən də sizə təşəkkür etmək istəyirəm Dilar bəy. Son günlər ayın 1-i idi səhv eləmirəmsə. Siz milli liderimiz Azərbaycan Cumhuriyyətinin banisi Məhəmməd Əmin Rəsulzadəyə həsr olunmuş filmin nümayiş etdirilməsinə imtina etdiyinə görə yerli TV-lərdə çıxışdan imtina etmişsiniz. Bizim efirimiz hər zaman sizin üzünüzə açıqdır və ona görə açıqdır ki, siz hər zaman haqqı demişsiniz və arxanızda da məhz bugün müşahidə etdiyimiz milli liderimizin portreti var. Hər şəxs onu öz evində, mənim də arxamda var. Hər şəxs onu, qurucu liderini evində ən görkəmli yerdə şərəflə daşıyır. Təbii ki, onun qədrini bilənlər. Amma bütün Azərbaycan xalqı, bugünkü hakimiyyət də özünü Azərbaycan Xalq Cumhuriyyətinin varisi hesab edən bugünkü Azərbaycan Respublikası hakimiyyəti də dövlətin təmsilçisi kimi onlara borcludur. Yəni bunu mən də fürsətdən istifadə edib sizə təşəkkür etmək istədim. Çox sağ olun. Qaydaq mövzumuza. Buyurun, buyurun. Çox sağ olun. Rüfət bəy, mən bu addımı atmaqla həm də özümdə bir mənəvi borc hesab elədim. Bilirsiniz ki, Azərbaycan televiziyasında Böyük Məmməd Əmin Rəsulzadənin həyatına və ona həsr olunmuş 100 ilin sirlərli filminin nümayişi ilə bağlı anonslar getmişdi. İlk öncə yanvar ayının 27-sində bu filmin demək efirə verilməsi məsələsi ilə bağlı anons getdi. Sonradan filmin vaxtını anons etdilər ki, ayın 30 yanvara təxirə salınıb və bilirsiniz ki, 31 yanvarda bizim milli liderimiz Məmməd Əmin Rəsulzadənin 138-ci il dönümü olacaq idi, o il dönümü idi və bu filmdə Məmməd Əmin Rəsulzadəyə böyük xalq sevgisini ehtiva edən bir cümləyə görə bizim hər halda yayılan bir informasiya bundan ibarətdir. Filmin efirə getməyinə qadağa qoydular və bu qadağanın ardınca bu məsələ ictimaiyyətin gündəmini zəbt elədi. Çox ciddi müzakirələrə səbəb oldu. Hətta mən təşəkkür edirəm ki, bu layihənin rəhbəri, hörmətli Fəxrəddin Hacızadə Azərbaycan televiziyası ilə öz əməkdaşlığını dayandırmaqla və mənim üçün Azərbaycan TV, AzTV bundan sonra bitdi deyərək çox sərt və bir təqdirə layiq vətəndaş mövqeyini nümayiş etdirdi. Və bilirsiniz ki, mən də Azərbaycanın artıq uzun müddətdir ki, Azərbaycan televiziyalarında ekspert olaraq canlı yayımlarda iştirak edirdim. Canlı yayımlara vaxtaşırı dəvət alırdım. Hətta bu çox sürətli və mən sizə deyim ki, çox sıx şəkildə mənim qrafikimi deyək ki, zəbt edirdim. Və bəli, mən açığı mən sizə deyim, verilişlər canlı yayım olduğuna görə, orada hər hansı bir qayçılama olmadığına görə və mən həm ictimai televiziya, həm Azərbaycan televiziyası, ARB televiziya kanalında tez-tez müsahibələr verirdim və mən belə bir hadisə olduqdan sonra sanki özümdə Azərbaycan televiziya məkanında artıq görünməyi də bir mən də bir mənəvi deyək ki, rahatsızlıq yaşadım və mən bilirsiniz ki, canlı yayımda hər zaman öz sözümü orada da demişəm, o efirlərdə də mən heç vaxt belə deyək ki, hər hansı bir riyakarlığa yol vermədən öz sərt və tənqidi mövqeyimlə tanınmışam və bu halda mən birbaşa qərar qəbul elədim ki, nə vaxta qədər bu efirlərin siyasətində yenilik olmayacaq, nə vaxta qədər orada azad bir efir məkanı olmayacaqsa mənim bu televiziyalarda əməkdaşlığım mümkünsüz olacaq və mən bununla bağlı həm də o televiziyalarda çalışan və məndən mənimlə əməkdaşlıq edən çox hörmətli jurnalist həmkarlarımıza, dostlarımıza bundan belə deyək ki, özlərinə qarşı hər hansı bir belə deyək, yanlış mövqe kimi qəbul etməsinlər. Bu onlara yox, onların şəxsinə yox, bütünlükdə Azərbaycan televiziya məkanında mənim bir etirazım idi. Təşəkkürlər İlqar bəy, var olun. Rəsulzadə bu xalqın vicdanıdır. Rəsulzadə qırmızı xətti və Rəsulzadəni sevməmək vicdan kateqoriyasından məhrum olmaq anlamındadır. Bəli, tamamilə razıyam. Mövzumuza qayıdırıq. Buyurun. Düşünürəm ki,
Azərbaycan o zaman Rəsulzadə idealları ilə ya Azərbaycan o zaman demokratiyaya, rifaha, öz millətinin haqq etdiyi səviyyə çata bilər ki, məhz Rəsulzadə idealları ilə davam etsin Rəsulzadə yolu, bu xalqın nicat yoludur. İzləyicilərimiz yazırlar, diktatorun fəlakətindən, zülümündən səssiz qalan xalq axırı nə ola bilər? Şəhriyar bəy yazır. Başqa bir izləyici yazır, sos-sos dənişkənarı bulvar idarəsini demirsən. İndi hər halda onu da demək olar. Bilirsiniz, xanım, bu... Doğru rejim ar olsun sizə, utanın. Sonra Rəfilə xanım yazır, deputatlar, məmurlar xalqdan yetər qədər uğurluyurlar da gözləri doymur. Biraz da xalqı düşünsünlər, gün gələcək uğurladıkları milyonları xalqın ahnaləsindən, qəzəbindən qutara bilməyəcək onları. Temurxanlı adlı izləyicimiz də yazır ki, salam, bu vəziyyətdən çıxış yolunu nədə görürsünüz? Bəlkə də bundan davam edək. Buyurun, İlqar bəy, çıxış yolu. Çox təşəkkür edirəm, çox təşəkkür edirəm. Mən ümumiyyətlə Azərbaycanın bir inkişaf yoluna qədəm qoyması üçün, Azərbaycanın yeni bir çiçəklənmə, yeni bir deyək ki, diriliş mərhələsinə qədəm qoyması üçün bir neçə faktlarla, bir neçə deyək ki, təkliflərlə çıxış eləmişəm. Bu təkliflər sırasında bunu bir paket halında da əgər biz sıralasaq, birinci mənim təklifim sırasında azad və ədalətli demokratik cəmiyyətin qurulması üçün və demokratik idarə etmə prinsiplərinin əsas tezisləri, əsas kriteriyalarının tətbiq olunması ilə bağlı ən mühüm tələblərimi və ən mühüm fikirlərimi irəli sürmüşəm. Burada birinci növbədə Azərbaycan cəmiyyəti, Azərbaycan hakimiyyət, dövlət hakimiyyət orqanları nəhayət ölkədə azad və ədalətli seçki sistemini bərqərar etməlidir. Eyni zamanda bu günləri yalnız deyək ki, şəxsi sədaqət naminə bir portfelə və bir özündən ibarət olan güya partiya yaradan bəzi insanların sədaqət prinsipi ilə parlamentə düşməsinin şahidi oluruq və bunlar güya Azərbaycan parlamentində deyək ki, çox partiyalı sistemlə bağlı görüntü yaradılar. Mən düşünürəm ki, bu görüntünü kökündən aradan qaldırmaq üçün Azərbaycan konstitusiyasında dəyişikliklərə gedib seçki sisteminin özünü yeniləmək lazımdır və proporsional seçki sisteminə keçid etmək lazımdır. Azərbaycanda uzun illərdir seçki saxtakarlığına şərait yaradan və seçki saxtakarlığının başında duran Mərkəzi Seçki Komissiyasının, Dairə və Məntəqə Seçki Komissiyasının bütün üzvlərinin yenilənməsi və belə deyək ki, tam tərkibdə proporsional əsasda yenidən formalaşmasına gedilməlidir. O cümlədən Azərbaycanın bir çox beynəlxalq təşkilatlardakı üzvlüyünün yenidən daha da aktivləşdirilməsinə nail olmalıyıq. Bu sırada mədən sənayesində şəffaflıq təşəbbüsləri beynəlxalq platformasına Azərbaycan yenidən qayıtmalıdır. Mən düşünürəm ki, Azərbaycan demək azad ticarət zonası, azad ticarət demək sənədinə imza atmalıdır. Dərinləşmiş hər tərəfli uzun iqtisadi əlaqələr paketinə Avropa Birliyinin bu sənədini imza atmalıdır. Assosiativ Avropa Birliyi ilə genişlənmə siyasətini təsbit edən assosiativ saziş imzalanmalıdır və etimadlı və barış və ədalət üzərində qurulan yeni seçki proseslərinə əlal-xüsus demək xüsusən yerli idarə etmə strukturlarını, bələdiyyə strukturlarının yenidən formalaşmasını və bələdiyyələrin büdcəsini gücləndirilmək üçün yeni azad ədalətli bələdiyyə seçkilərinə gedilməlidir, parlament seçkilərinə gedilməlidir və eyni zamanda prezident seçkiləri həyata keçirilməlidir və xalqın mütləq əksəriyyətinin etimadını qazanan şəxslərdən bax bu hakimiyyət, üç hakimiyyət idarə etmə
golü, strukturları formalaştırılmalıdır. O cümleden Azərbaycanda kiçik və orta sahibkarlıq subyektlərinin inkişafını əks etdirən və xüsusən kiçik və orta sahibkarlığın maliyyə imkanlarının yaxşılaşdırılması üçün maliyyə bazarına çıxış imkanlarını şərait yaradılmalıdır. Xüsusən bank kredit sistemində çox ciddi islahatlara gedilməlidir. Yəni bu günləri istək istehlak kreditlərinin, istər biznes kreditlərinin, istər ipoteka kreditlərinin faiz dərəcələri Azərbaycan vətəndaşlığının büdcəsi ilə heç cürə uyğun deyil və bu faiz dərəcələri kifayət qədər azaldılmalıdır. Bilirsiniz ki, bizim rezerv ehtiyat pullarımız kifayət qədər çoxdur və bu pulların daşınmaz əmlakda müxtəlif əcnəbi dövlətlərin üzr istəyirəm, əcnəbi dövlətlərin valyutaları ilə saxlanmasına ehtiyac bir o qədər yox idi. Mən düşünürəm ki, bax bu kiçik və orta sahibkarlığının inkişafını özündə ehtiva edən kredit portfeli, kredit paketləri hazırlanmalıydı və çox təəssüflər olsun ki, bugünə qədər biz Azərbaycanın iqtisadiyyatını, neftdən asılılığını təmin edə bilməmişik və bu neftdən asılılığı aradan qaldırmaq üçün və regionlarda sahibkarlıq imkanlarını qaldırmaq üçün sözsüz ki, insanlarımızın belə deyək ki, maliyyə bazarına və pul kredit siyasətinə əl çatanlığı təmin olunmalıydı və ən vacib məsələlərdən biri Azərbaycanın aqrar sektorunda baş verən özbaşınalıq, xüsusən vətəndaşlarımızın yerli əhalinin, kənd təsərrüfatı ilə məşğul olan əhalinin əlindən otlaq sahələrinin, əkin sahələrinin zorla oliqarx məmurlar tərəfindən zəbt edilməsinin qarşısı alınmalıdır. Bilirsiniz ki, artıq bizim ölkəmizdə heyvandarlıq və qoyunçuluğun inkişafı ilə bağlı imkanlar həddən artıq tükənib və bunu kimlərinsə sadəcə olaraq xeyrinə pambıqçılıq təsərrüfatı ilə əvəz olunması sürətlə baş verib bunun qarşısı alınmalıdır və nəhayət azad bazar iqtisadiyyatı bərqərar olmalıdır. Əgər bugünə qədər biz deyək ki, azad bazarın təminatçısı ola bilməmişiksə, iqtisadiyyatımızda monopoliyanın, iqtisadiyyatımızda inhisarçılığın deyək ki, hökm sürməsini biz davam etdirdiksə, bu bizim üçün heç də ürək açan heç nə vəd etməyəcək. Mən bir daha təzədəndən bir də dərman sektoru ilə bağlı məsələyə öz münasibətimi bildirmək istəyirəm. İlqar bəy, dərman sektoru ilə bağlı Üsalə xanım da yazıb, onu bəli, sizdən soruşacaq idim, madam ki, siz özünüz keçir etdiniz. Rüfət bəy, dərmanların tərkibini yoxlasaq görər ki, keyfiyyəti yoxdur, dərmana nəzarət güclənsin. Bayaq siz verilişimizin əvvəlində deputat Cavanşir Feyziyevin fəaliyyəti haqqında danışdınız. Kimsə əsir deyil ki, Azərmet onundur. İndi bilmirəm, bundan sonra bəlkə alıblar əlindən, nə baş verir? Yəni, ölkənin, bizə deyirlər ki, iş adamlarına haqqında iş adamları, deməli, azad bizneslə məşğul olanların hər yerində mülkü ola bilər. Bir dəfə Əli Həsənov, keçmiş prezident aparatının şöbə müdürü, prezident ailəsi haqqında da bunu demişdi. Amma söhbət burada bir deputatdan gedir və bir deputatın biznes fəaliyyətindən gedir. Və həmin biznes fəaliyyəti ki, 1 manatlıq, yəni 1 dollarlıq dərmanı Azərbaycan xalqına 5 dollara, 10 dollara, yəni qat-qat, 10 qat artıq qiymətinə satılıb. Bir də keyfiyyət məsələsi, işbazlıq ediblər Şərqi Avropa ölkələrindən, Hindistandan, Çindən ucuz dərmanları, deməli, onların tərkibləri zəifləndirilmiş, zəifləşdirilmiş tərkibdə gətiriblər. Mən istəyərdim, siz ixtisas çərində əczasısınız. Bununla bağlı fikrinizi eşidək, madem ki, özünüzdə keçir etdiniz. Mən bununla bağlı bir neçə dəfə fikrimi bildirmişəm. Burada məsələyə iki aspektdən yanaşmaq lazımdır. Birincisi, qiymətlərin baha olması. Mən bu faktla razılaşıram. Ona görə ki, Azərbaycanın dərman bazarı %95% idxaldan asılıdır. Və bugünə qədər çox təəssüflər olsun ki, bu 30 il müddətində Azərbaycana bu boyda neft pullarının, valyutanın bu boyda böyük bir pul ehtiyatının axınının olduğu bir dövrdə çox təəssüflər olsun ki, o pulların istiqamətini biz fərqli yönlərə yönəltdik və bugünə qədər Azərbaycanı ölkəmizə hər hansı bir
eczacılık zavodunun tikilməsinə nail ola bilməmişik. Yəni 30 il bu məsələdə biz gecikmişik, bu məsələnin bir tərəfi. Və bu olmadığı halda biz nə olub? İdxaldan asılı vəziyyətə qalmış, ya, düşmüşük. Və bir daha onu vurğulamaq istəyirəm ki, dərman preparatlarının qiymətlərinin bahalaşmasında ən əsas yenə də faktorun üzərində dayanıram ki, ona çox böyük miqdarda gömrük rüsumunun tətbiq olunmasıdır. Bu bir. İkincisi, bilirsiniz ki, dərman preparatlarının artıq 12 minə yaxın dərmanın qiyməti məhz Tarif Şurası tərəfindən müəyyənləşdirilib və Tarif Şurasının qoyduğu qiymətlər artıq həmin o şirkətlərin rəhbərləri ilə razılaşdırılmış şəkildə baş verir və burada da çox yaxşı olardı ki, şəffaflıq, tamamilə şəffaflıq ortada olsun. Bu şəffaflıq yoxdur. Və üçüncü bir əsas amili də mən istəyirəm diqqətinizə çatdırım ki, burada monopoliya siyasəti çox əhəmiyyətli rol oynayır. Yəni, hər hansı bir dərman preparatı yalnız Azərbaycana 5 illik müddətində bir sahibkar tərəfindən gətirilir. Yəni, bu günləri tutaq ki, nə bilim, mən hansı dərman deyim sizə, tutaq ki, spazmalqonu əgər Cavanşir Feyziyev gətirirsə, bunu yalnız o gətirə bilər. Yəni, rəqabət yaratması üçün, azad rəqabət üçün hər hansı bir ortalıqda mühit yoxdur. Yəni, bu 5 il müddətinə Azərbaycan Respublikasının Səhiyyə Naziri bütün dərman preparatlarının daşınmasını və gətirilməsini yalnız bir şirkətə həval edir və bu da bazara istədiyi qiyməti, istədiyi cür deyək ki, diktə, bazarda qiymətə diktə edə bilir. Yəni rəqabət yoxdur, alternativ yoxdur. Alternativ daşıyıcı şirkət olmadığına görə bir tək şirkət istədiyi məhsula istədiyi qiyməti qoyacaq və bu da bazarda kifayət qədər bağlaşmaya səbəb olur. Amma o ki qaldı, mən sizə istəyirəm bir məsələdə pozitiv bir məqama toxunam. Bilirsiniz ki, dərman preparatlarının keyfiyyətinə nəzarət Azərbaycan Respublikası Səhiyyə Naziri yanında Mərkəzi Analitik Laboratoriya tərəfindən həyata keçirilir və burada Mərkəzi Analitik Laboratoriyada mən sizə deyim ki, dərmanların keyfiyyəti kifayət qədər yoxlanılır və Azərbaycanda dərman preparatlarının keyfiyyətini yoxlamaq üçün çox, hətta mən sizə deyim ki, Ümumdünya Səhiyyə Təşkilatının apardığı demək ki, yoxlamalar və rəylər nəticəsində məlum olur ki, Azərbaycandakı yerləşdirilmiş laboratoriya avadanlıqları dünya standartlarına cavab verən ən son texnologiyaya gətirilmiş bir demək ki, avadanlıqlardır. Sadəcə olaraq bu avadanlıqların işlənməsi, bu avadanlıqların demək düzgün avadanlıqlarla rəftar olunmasını təmin edən kadr, ixtisaslı kadr bazamız var, əczacılıq kadrı bazamız var. Artıq burada problemlərimizin bir kökü də buna dayanır. Yəni, elə Azərbaycanın bilirsiniz ki, əksər bölgələrində də müxtəlif səhiyyə strukturları, səhiyyə obyektləri tikilib, deyək ki, mərkəzlər yaradılıb. Amma çox təəssüflər olsun ki, onun içərisində çox yaxşı avadanlıqlar var, amma kadr çatışmamazlığı üzündən həmin avadanlıqların işlənməsi, həmin avadanlıqların xəstələrə və insanların xidmətinə verilməsi ilə bağlı çox ciddi problemlər yaşayır. Yəni, bax, bu kompleks yanaşsaq, burada da həmin o kadr çatışmamazlığı da təbii ki, öz rolunu oynayır, amma Azərbaycana gətirilən bütün dərman preparatlarının kimyəvi tərkibi ilə bağlı çox ciddi yoxlamalar həyata keçirilir, analizlər, laborator müayinələr həyata keçirilir. Bu ingredientlərin də həcminin azaldılmaması məsələsi artıq bir vicdan məsələsidir. Yəni, əgər sahibkar hansısa bir zavoda bunu sifariş verərkən əsas maddənin dozasını azaltmaq üçün bunu edirsə artıq bu da bir vicdan məsələsidir və mən düşünürəm ki, bunun da qarşısı alınmalıdır və buna da ciddi diqqət yetirilməlidir. Bizim dəyərli izləyicimiz Felmar bəy yazır ki, dərman məsələsi milli təhlükəsizlik məsələsinin ən vacib qollarından biridir. Bu ona görə çox vacib ümummilli məsələdir. Yəni insanları zəhərləmək olmaz da bir mənalı şəkildə. Sənin biznes maraqların, sənin offshore hesablarındakı, offshore zonalarındakı
maraqlarına görə bu millət niyə zəhərlənməlisin ki? Sən varlanacaqsan, köçürəcəksən İngiltərədə bank hesablarında deklarasiya verə bilməyəcəksən, mənbəsini göstərə bilməyəcəksən, nə özünə qismət olacaq, nə bu millətə qismət olacaq. Gedəcək İngiltərə dövləti, yəni Böyük Britaniya dövləti onu müsadə eləyəcək. Yəni bu qədər dəhşətdir. Mən bir oponentimizin, bilmirəm mən troll deyim ya nə deyim, hər halda oponent deyək, Əsədullah Rəhimov. Ancaq mən izləyicilərdən xahiş edirəm söyməsinlər Əsədullah bəy. Deyir ki, qiymət artımı faktiki olaraq bütün dünyada gedən bir tendensiyadır. Qiymət artımının ölkəmizdə baş verməsi normal qarşılanmalıdır. Buyurun İlqar bəy, 2-3 dəqiqə buna cavab verin, çünki cəm 3 dəqiqəmiz var. Bilirsiniz, mən bununla bağlı həmişə bir fikir söyləmişəm. Ümumiyyətlə dünyada bilirsiniz ki, təbii resursların tükənməsi çox ciddi problemlər yaradır. Eyni zamanda dünyada baş verən qlobal tendensiyalar, eyni zamanda dünyada insanların sayının artımı, təbii ki, ərzaq mallarına, istehlak mallarına olan ehtiyacları və tələbatları artırır. Amma bu o demək deyil ki, elə bu tələbat artdıqca fantastik qiymət artımına gedilməlidir. Ola bilsin ki, bir hansısa bir dövlətdə qiymət artımı baş verir. Amma qiymət artımının, xüsusən ərzağın, xüsusən dərmanın, xüsusən həyati əhəmiyyətli istehlak mallarının qiymətinin artırılmasına gedəndə dövlət bunun bu və ya digər formada kompensasiya imkanlarını da götür qoy eləməlidir. Əgər bu günləri tutaq ki, İngiltərədə hansısa bir ərzaq məhsulunun qiyməti qalxırsa və İngiltərədə adekvat olaraq bir dənə fəhlənin aylıq əmək haqqı Azərbaycanın bizim ölkəmizdəki fəhlənin əmək haqqı ilə müqayisədə 100 dəfə çoxdursa, onda biz dünya ölkələrinin qiymət artımının Azərbaycanla müstəvisində müzakirəsinə və misal çəkilməsinə imkan verməməliyik. Söhbət ondan gedir ki, bu günləri ölkədə fantastik qiymət artımı gedir və 300 min insanın gündəlik hər ay aldığı 300-150 manat 300 manat arası pensiyasını bu dövlət uf demədən kəsir Sahil babayı. Yaxşı, bəs o qiymət artımı dünyada hər yerdə gedən deyən o Əsədullah qardaşımız. Bəs bunu da niyə demir ki, bəs Azərbaycanda qiymət artımı ilə də bərabər 300 mindən çox insanın pensiyasını kəsiblər. Yaxşı, tutaq ki, o rüşvət vermişdi, nə eləmişdi, amma sən buna o kompensasiya olaraq onun əvəzində alternativ heç bir şey vəd vermirsən axı. Adam 20 ildir, 18 ildir pensiya alırdı və bu pensiyası ilə mütəmadi olaraq dərmanını və ərzağını alırdı. Və bunu birdən-birə kəsirsən və insanın da alternativ heç bir gəlir mənbəyi yoxdur. Neynəsin insan? Və qiymətlər də 2-3 dəfə bağlaşır. Yəni burada bağlaşmanın dünyada baş verən bir tendensiya kimi əgər dilə gətirilirsə bizim oponentimiz, qoy onda o ölkələrdə insanların pensiya təminatlığı ilə bağlı, insanların ailələrində uşaq pulu ilə bağlı məsələləri də müzakirə gətirsin. Məsələn, mən öz təcrübəmdən deyim ki, Amerika Birləşmiş Ştatlarında bir təcrübə proqramı ilə bağlı getmişdik. Orada biz nəyin şahid olduq? Demək, hələ mən getdiyim dönəmdə 10 il təxminən bundan qabaq idi. Heç yerdə işləməyən və ailəsinin, belə deyək ki, ailə başçısının gəlirləri məhdud olan ailələrdə hər bir ailə üzvünə 1200 dollar dövlət tərəfindən əlavə vəsait yardım olunurdu. Yəni pul verilirdi. Yəni istəsən işlədi, işləmədi. Bu adam yenidən ailə başçısı o 4 nəfərlik, 5 nəfərlik ailənin təminatını qura biləcək iş tapana qədər 1200 dollar adam başına pulla təmin olunurdu. Amma Azərbaycanda gəlin görək biz yeni doğulan uşaqlara hansısa bir deyək ki uşaq pulu ilə bağlı neçə vaxtı biz danışırıq, diqqətə alan var mı? Yoxdur. Mən sizə elementar bir şey deyim. Bu günlərdə mən siz də yəqin ki Rüfət bəy tanış oldunuz Rövnək, üzr istəyirəm, Sokar'ın hansısa törəmə şirkətində ölkədə itlərin öldürülməsinə görə hər bir itin öldürülməsinə görə 460 manat demək vəsait ödənilirmiş. Bu bir patron 1 manat da deyil, tutaq ki onu
sərf olunan patronun qiyməti 460 manat. Amma mən bütün Azərbaycan vətəndaşından dönə-dönə üzr istəyirəm. Ancaq bu günləri bizim insanlarımız vəfat edir. Vəfat olmaqla bağlı onun qarşılığında ödənilən pul 300 manat məbləğindədir. Görün bu nə dərəcədə bir dəhşətli bir korrupsiya sisteminin içərisindəyik ki, demək sokar boyda bir dövlətin maliyyə resurslarını əlində cəmləşdirən neft pullarının bütün o dövriyyəsinin bütün deyək ki nəzarətdə saxlayan bir qurumun törətdiyi əmələ bir baxın. Məsələn, hələ o bəlli deyir nə qədər it öldürürlər ay ərzində, nə qədər öldürmürlər, nə qədər bu sadəcə olaraq rəqəm şişirdilərək dövlətin büdcəsi silinir. 780-800 manat bir itin saxlanmasına görə bu saxlanma yerlərində pul silinir. Bununla bağlı o Əsədullah qardaş niyə fikir bildirmir? Niyə demir ki, bu biabırçılıqlar ölkənin büdcəsinin talançılığına, ölkənin büdcəsinin soyulmasına və oğurlanmasına gətirib çıxardır və hansı ki, həmin pulları vətəndaşın rifahına yönəltsək, həmin pulları deyək ki, o da bizim vergilər hesabına formalaşmış, yığılmış pullardır. Bilirsiniz, o Britaniya tərəfindən, dövləti tərəfindən mənimsənilən o milyonlar sinfunk sterlinqlər. Onlar da Azərbaycan vətəndaşının deyək ki, vergisi və dövlətə ödədiyi vergi nəticəsində formalaşan pullarımızdır bunu biz bizim büdcəmizdən oğurlayıb aparıb ofşorlara yönəldirlər. Yəni bu dünyada ərzaq bağlaşması tendensiyası var deyə məsələ deyir. Bu artıq bir milli məsələdir. İlqar bəy, çox təşəkkür edirəm. Verilişimizin sonuna gəlib çatdıq. İzləyicilərdən çox xahiş edirəm ki, efirimizi bəyənin, sonra efiri tərk edin. Amma burada çoxlu sayda hakimiyyətin trolları bizə yenə hücum elədilər. Buyurun, hücum eləyin. Mən hər zaman demişəm, mən sevinirəm ki, heç olmasa sizin üçün bir iş mərkəzi, məşğulluq mərkəzi yaratmışıq. Siz heç olmasa burada çalışırsınız və müəyyən rəsmi də olmasa, sığortası da olmasa bir əmək haqqı alırsınız. Mən buna sevinirəm. Amma biz burada yalan danışmadıq. İnanın ki, yalan danışmadıq. Bizim danışdıqlarımız sizin də, yəni 200 manata, 300 manata, bilmirəm nə qədər bu icra strukturları ya polis ya başqa orqanlar bu trollar üçün pul ayırırlar, amma siz inanırsınız ki, əgər bu ölkədə yüksək rifah olsa, siz bu işləri görməzsiniz. Mən buna əminəm. Və sizlərə cavab olaraq, hörmətli bizim verilişimizdə son zamanlar yazır, baxır. Çox təşəkkür edirəm. Əflaki bizim sənət adamımız, sənətçimiz yazır ki, ölkədə sosial vəziyyət necə yaxşıdır ki, mən 69 yaşlı əməkdar incəsənət xadimi xanəndə 16 kvadrat metrdə ehtiyacdan erməninin sınıq çirkli divanında yatıram. Kimdir Rüfət bəy o? Ədilə Əflaki. Hamımız vaxtilə ekranlarda görmüş. Mən təşəkkür edirəm. Ölkənli şəxsiyyət nəvəsi. Baxın. Təşəkkür edirəm. Ədilə xanım o vəziyyətdə yaşıyır. Çünki məddahlığı bacarmayıb. Çünki çıxıb dövlət məmurlarının, dövlət başçısının, Mədəniyyət Nazirinin və yaxud da ki, hansısa yüksək çinli məmurun qarşısında əyilməyib. Əyilmədiyinə görə belədir. Budurmuş sizin ədalətiniz. Budurmuş sizin insanlığa verdiyiniz qiymət. Bax, gelin, heç olmasa Ədilə Əflakinin həyat səviyyəsini düzəldir. Bəlkə bizim verilişimizin heç olmasa Ədilə xanıma bir xeyir olsun. Mən burada müraciət edəyəm əlaqədar qurumlara ki, sahib çıxın. Siz ki, bu ölkənin qazisinə, şəhid ailəsinə istənilən yardım etmədiniz. Siz bizə bəzi jurnalistlərə payladınız ki, onların səsini kəsəsiniz. Bu ölkədə yüzlərlə alim evsizdir. Minlərlə müəllim evsizdir. Amma jurnalistlərə evi ona görə payladınız ki, və orada da korrupsiya çıxdı ki, Vüqar Səfərlilər, Əli Həsənovlar ki, bəlli oldu ki, katibələrinə belə jurnalist adıyla ev veriblər. Biz hatta sənət adamlarından bilirik, sənət adamları pandemiya dönəmində problem yaşayırlar, amma əksəriyyəti xüsusilə xanəndələr normal yaşayırlar. Nəyə görə? Musiqiçidən, instrumentalistdən daha yaxşı yaşayan vokalistlərdir. Bunu da biz bilirik, gözəl bilirik. Amma təəssüf ki, Ədilə xanım ömrünün
bu yaşında, 69 yaşında bu problemle yüzleşir. Ona kömək edin. Heç olmasa gəlib burada trollardan da xahiş edirəm ki, öz icra strukturlarına desinlər, harada yaşayırsa tapsınlar, müəyyən etsinlər və biz bu iki canlı yayımızı hörmətli Qarbə ilə təəssüf ki, bu notlar üzərində bitiririk, ağırlı notlar üzərində. Çünki problem bir şeydən ağırdır. İlqar bəyə təşəkkür edirəm. İzləyicilərimizə təşəkkür edirəm. Daha bir canlı yayımızın sonuna gəlib çatdıq. Sağ olun İlqar bəy. Fəhd bəy, bir kəlmə sözlə istəyirəm mən fikrimi yekunlaşdıram. Olar mı? Buyurun, buyurun. Fəhd bəy, mən ümumiyyətlə Azərbaycan filmlərindən bəzi fraqmentləri səsləndirməyi çox sevirəm. O trolları dediniz, ona görə bu fikri çox istəyərdim ki, səsləndirəyim. Əgər xatırlayırsa, bizim Cəbiş müəllim filmində o Namiq ilə Makedonun savaş səhnəsində, dava səhnəsində Namiq Makedona şillə vurduqdan sonra Cəbiş müəllim ona yaxınlaşır və belə bir söz deyir ki, əgər sən bilsəydin ki, bu şillə sənə nəyə görə vurulub, ona görə sən gələcəkdə bu Namiqə öz təşəkkür borcunu eləyəcəksən. İndi o trollara deyirsiniz ki, bizimlə bağlı nəsələ yazırlar, deyirlər. Onlara mən üzümü tutub demək istəyirəm ki, əgər siz bilsəniz ki, bu günləri bizim ölkənin bu vəziyyəti ilə bağlı müzakirələr açmağımız, fikirləri dilə gətirməyimiz, cəmiyyəti belə deyək ki, bəzi maarifləndirmə fikirləri ilə bizim çatdırmağımız ki, cəmiyyətə bunlar gələcək üçün nə qədər və onların özləri və ailələri üçün nə qədər əhəmiyyətli rol oynadığını anlasalar, mən düşünürəm ki, o trollar bu günləri bizə təşəkkür fikirləri ilə yazmış olacaqlar. Çox sağ olun, mən də Azərbaycan tamaşaçısına təşəkkür edirəm, Kanal 13-ə və sizlərin hər birinizə minnətdarlığımı bildirirəm. Hər kəsə təşəkkür edirəm, bizə yazan, bizə dəstəkləyən kanalımızın 1 milyon aşmasında müstəsna rolu olan izləyicimizə ən böyük təşəkkürü haqq edən izləyicimizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun.